Salam aleykum, hardayam? Xırdalandayam. 2 mərtəbə plus 1 mərtəbə, amma 2 mərtəbə stilli. 2 dənə ev. İkisi də kreditdən verilir. Yəni qiymət mən bir mərtəbə daha çox xoşuma gəldi. Nəyinə görə deyəcəm. Həyətə bax. Harasa 3 maşınlıq həyəti var. Tam təmir olunub veriləcək. Yəni bura bütöv tam, həyəti bütöv tam təmir olacaq. Evin içi hazırdır. Baxın bir dənə evdən tanış olaq. Qiyməti çox ideal qiymətdir. Bunun da otaqdan sayısın 5 otaqdır. Yəni mətbəxdə elə bir otaq boydadır tacı. Burada bir dənə geniş zalıdır. Ölçülər çox idealdır. Genişliyə bax. Pəncərəsi öz həyətin görür. Ya normaldır. Hazır al köç yaşa. Bunun uzaqbaşı bundan sonra bir həftəlik işi qalıb, bir dənə həyəti qalıb. Həyətin tam eti qalıb. Birinci mərtəbə, elə bu ikinci mərtəbədə pəncərələr hamısının qabağı boşdur. Burada bir dənə geniş yataq otağıdır. Bir dənə hamam sanuzel burada təmirli, bütün aksesuarları qoyulacaq. Qiyməti haqqında məlumat verim, sonra keçim birinci mərtəbənin tanış edeyim sizə. Qiymət 40 min verəcəksən, ümumi qiymət düşəcək sənə 70 min manata. Nəqd eləsin amma 65 min manata. Hər iki vəziyyətdə endirimimiz var və ya istəsən iki mərtəbəni də götürə bilərsən, o da satışdadır.